Azərbaycan səhnəqrafiyasının ali təhsil almış ilk peşəkar rəssamlarından olan Həsən Ağa Mustafayev 1 avqust 1896-cı ildə Bakıda anadan olub. O, 7-ci sinifdən sonra 1922-1925-ci illərdə Bakı Rəssamlıq Məktəbində 1926-1931-ci illərdə Moskva Ali Bədii Texniki Emalatxanasında təhsil almışdı. 1933-1937-ci illərdə Moskvada SSR Böyük Teatrında rəssam işləmiş, 1937-ci ilin sonlarından Bakıya qayıtmışdı. Burada o əvvəlcə Azərbaycan Dövlət Opera və Balet Teatrında, sonra isə Gənc Tamaşaçılar Teatrında mürəkkəb quruluşlu tamaşalara bədii quruluş vermişdir. Həsən Ağa Mustafayev Azərbaycan təsviri sənətində ilk dəfə olaraq o Ford mənzərə arabası texnikalarını tətbiq etmişdi. Onun adı bəzi afişə və proqramlarda sadəcə Həsən kimi qeyd olunub. Həsən Ağa Mustafayev 22 aprel 1971-ci ildə vəfat etmişdi.